İcra hakimiyyətinə də gəldi, gördüyünüz kimi, bizə həmişəki kimi yola verdilər, heç bir söz deyilmədi. Dedilər ki, regionalın müdürü dəyişib, müdürün də hələ ki vaxtı yoxdur, hələ öz işlərin yoluna qoyacaq, o vaxta qədər də yay gələcək. Çox güman ki, yenə bu millətə gün ağlayan olmayacaq. Gedərəm, altında şıqlar yana qatdı.